Alo Emin Hanım, salam aleyküm. Salam aleyküm, buyurun. Salam aleyküm, salam aleyküm. Ne oldu, sizinle karşıyız. Hanım, bugün saat 16 radalarda idarada bana zeng vurdular. Zafer Şirvan Alioğlu Acizov. Aha. Ne dedi ki? Sağ reisi. Hirşan Milli Parkı'nda sağ reisi. Hirşan Milli Parkı sağ reisi. Işte. Aha, zeng vurdu ne dedi? Bana zeng vurdu dedi, oldu. Nerede o küçük adamı jurnalisti harada tapılsa? Dedi ben sen nerede sağlayıp değilse. Kimse takip edilse de küçük adamı da o jurnalistleri. Senin başına ne oynatacağına? Ha. Ne? Başkanı sen... neye göre oynatır ki? Dedim ki neye göre benim başıma oynatırsa? Dedi ki sen bizim işimizi vermişsen bir küçük adamlara internete vermişsin. Dedi ben şey ayıp değil. Böyle söhbet edemeyim. Ben pul vermişim, benim pulumu geri kaytarın. Dedi ki senin başına ne oynatırız? Prokuratör hemen geçip şikayet ediyorum. Senin başına bir oynatırız. Ben de korkuyorum, tehlikedeyim. Karış ederim emin size. Lazım olan yeri benim sözlerimi ben danışıram. Benim sözlerim lazım olan yerde danıştır. Verin kulak astırlar ki bir icara bana hede korku gelir. O videonun verilmesi hede korku geldi. Bale. Bu gidip bunu vermişsiniz ya. İnternete vermişsiniz. Yani hede ona göre de size deyirler ki Gözden başına onu getirelim öyle. Gözden başına ne oyunu açarım. Senin mahirleri böyle ileri ele ileri. Saat nitede zaten 16 nite. Saat 16.00'da Rovna. Saat 16 radalarında. Bana zeng vurdu. Kaş edeceğim. Emin verdim. Benim bu ses yazımı lazım olan yere çatırın. Size kaş edeceğim artık derecede. Deməli, sizin həyatınızı təhlükəyə qoydular onu. Təhlükədə deməlim, xayiş edirəm sizdən. Sizi istəyirdi təhlükədədir, yoxsa? Mən özüm qorxa-qorxa yaşayım. Bu dəqiqə qorxa-qorxa mən özü həyatına düşürəm, qorxuram. Necə müsahibəyə görə sənin başına onu gətirdim, elə? Bəli, bu müsahibəyə vermişsən deyir, sənin başına görə nə oynaşarıq biz. Azər Məllindir, İsmail Kamalovdir, Rafail Şirvan Aliyoğlu, Əlizov Rafail. Aha. İndi siz özünüzü təqdim edin bir dəfə də. Qoy indi biz bununla bağlı qaldıranda işi qoy tanışaq. Tamam, ulduz Eynəli oğlu Lənkəran rayon Biləsər kənd sakini. İlkan Milli Parkında Yeger vəzifəsində işləyirdim. Sizi zəng vurub hədə qorxu gəlirsiniz. Mənə zəng vurdu Rafail Şirvanəli oğlu, mənə bir gün zəng vurdu saat 16.00-da. Dedi ki müsabiqə vermişsən internetə. Göz sənin başına nə oynaşarıq? O küçük adamıdır. Jurnalist küçük adamı necə deyərlər axı? Dedi, küçük adamı harada tapmasan? Dedi, məsələn, nə deyəsə, ayıb deyir, mən onu YouTube-dan götürmüşəm. O küçük adamıdır, göz sənin başına nə oynaşarıq? Mən gedirəm... Siz onların zəngi qalıqda zəngi tarixi göstərir elə? Zəngi tarixi də bəli, hansı dəqiqə mənə zəngi vurdu? Onların tapmayasın zəhmət olmasa. Bəli, hamısı telefondadır, lazım orada yerə mənim səs yazılarımı çatdırır, xayiş edir, sizə çatdırır. Oldu, narahat olmayayım, mütləq çatdıracaq. Oldu mən, sizə qurban olarım mənim, Allah sizə kəmin olsun. Sağ olun, narahat olun. Çox sağ olun.